Faibip, Çeki derecesinde. Şuşay Dıman Kulübü'nün temsilcisi. Vahiy! Vahid Ələkbərov bizdən main kart başlayır. Birinci döyüş Vahid Ələkbərov və Elhan Həsənov. Vahid Ələkbərov və onun rəqibi artıq bizim NGF birinci turnirimizdə vuruşublar. İkisi də qələbə qazanıblar. Bunlar üçün bu artıq ikinci döyüşdür bizim turnirimizdə. Bunlar qonaq deyirlər. Bunlar artıq bizim döyüşçülərimizdir. Vahid Ələkbərov Şuşay İdman Klubunun təmsilçisi. Çox güclü grapplerdir. Fiziki çox güclü, bilirəm ki, arm wrestlingdə də məşğuldur hərdən bir. Çox peşəkarcəsinə grapplingdə özünü hiss eləyir, ümumiyyətlə parter döyüşünə üstünlüyü verir və baxarıq. Çox rahatdır. Bəli, çox rahatdır və ümumiyyətlə bunların indi döyüşdə hər şey ola bilər. İdman klubunun təmsilçisi Elhan Həsənov. Və onun rəqibi Elhan Həsənov. Bayaq dediyim kimi, bunlar artıq ikinci dəfədirlər NGF-də vuruşurlar. Bunların döyüşünü mən şəxsi səbirsizliklə gözləyirdim. Elhan Həsənov sizin ekranınızın qabağındadır. 57 kiloqram çəkir. Bəli, Warriors Team komandanın təmsilçisi. Onun yanında Axın Babayev və bizim fəxrimiz Əli Quliyev, Brave FC döyüşçüsü. Onun küncündədirlər, ona dəstək edirlər. Keçən dəfə Elxan Edvin Abbasovla vuruşdu və 3 raund ərzində üstünlüyü göstərərkən hakimlərin qərarı ilə qələbə qazandı. Vahid Ələkbərov isə submissionla döyüş qurtardı. Boy 1.67, pro 2 qələbə, 0 məğlubiyyət. Şuşa İdman klubunun təmsilçisi Vahid Ələkbərov. Qəfəsin qırmızı küncündə, yaş 23, boy 1.72, pro 2, qələbə 0 məqlubiyyət. Baku Varios klubunun təmsilçisi Elhan Həsənov. Refer Ramiz İsmailov. Döyüş başlayır əziz tamaşaçılar. Çox maraqlı qarşıdurma bizi gözləyir. Vahid Ələkbərov, Elhan Həsənov. Ooo, aktiv şəkildə, bəli, başlayıb Vahid Ələkbərov. Amma Elhan Həsənov bildiyimə görə 3 raund vuruşmağa hazırdır. Vahid Ələkbərov isə bütün döyüşləri... Orada nəsə, hansı bir texniki problem olub. Bəli, indi bunu həll edəcəklər. Bəli, və döyüş davam edir. Bütün döyüşləri Vahid Ələkbərov submissionla başa çatdırır. Və baxaq, burada alınar mı Vahidin planı, yoxsa yox. Və aktiv şəkildə hücum edirlər döyüşdə bir-birinə, bəli, bəli. Low kicklərdən istifadə edir Vahid Ələkbərov. Bilir ki, Elhan Həsənov çox yaxşı güləşir. Vahid isə grapplingi. Ooo, və buraxır Elhan Həsənov güvvətli zərbə endirir və döyüş partara keçir. Çox sürətli başladı döyüş. Bəli, sən fikir verdin sürətlərə. Həqiqətən, belə cəddiyi mən hələ ki bizim turnirlərimizdə görməmişəm. Çox cərt uşaqlardırlar. Bəli, çox cərtlər. Bu döyüşdə də biz nakal görə bilərik kimi hiss edirəm mən. Yəni, bu döyüşdə də ola bilər. Çünki hər iki döyüşdə bu potensial var. Çox sürətlidirlər. Nakaut inanmıram, çünki döyüşlərin biri güləşçidir. Çox belə dözümlü güləşçidir Elxan. Və əlbəttə ki, ayaqüstü yaxşı vuruşur. Və Vahid. Vahid də həmişə partera salır və submissionla, fənlərlə döyüşləri qutarır. Görməmişə hələ ki, bunlar da nakalı gücü. Və gördüm, möhtəşəm bir takedown eləməyə çalışdı Vahid Ələkbərov. Və boğucu, yağırıcı fəndən çıxmaq istəyir. Alınar mı, yoxsa yox Vahidin? Yox, alınmadı. Elxan özünü peşəkarcasına qorudu. Elxan müdafiə olmağa bacaq. Bəli, Elxan mükəmməl müdafiəni göstərdi bəyək və döyüş artıq təzdən ayaq üstə keçir. Baxaq, həqiqətən bu döyüşdə...
o zərbədə. Və zərbə endirir və təzdən takedownlar. Sən bir fikir ver, takedownlar necə də qəşəngdirlər. Hər şey bir anda baş verir. Bəli, bəli, dərhal. Zərbə dərhal takedown. Zərbə və takedown. İndi üstün vəziyyəti Vahiddədir. O full mounted indi çıxıb. Bu vəziyyət Elxan üçün çox təhlükəli ola bilər. Bu vəziyyətdən mütləq qaçmaq lazımdır. Aha. Burada ən doğru verilə biləcək qərar səncə nədir? Burada zərbə endirmək və çox təhlükəli fənlər var, xalçalar ki, full mount-dan yaxşı grappler, yaxşı jiu-jitsu işlədə bilər. Amma əsas burada odur ki, sən rəqibin altında olursan və Elxan Həsənov sweep eləyir və dönüşü tamamilə başqa bir istiqamətdən keçir. Bəli. Və indi full guard vəziyyətində məhz Vahid Ələkbərovdur, Elxan isə üstün pozisiyanı götürür. Və Vahid Ələkbər üç bucaq bağlamağa çalışır, öz grappling, bəli, bacarlığını göstərə bilər, yoxsa yox, Elxan Həsənov isə özünü peşəkarcasına qoruyur, bir dən fikir ver. Burada vəziyyət dəyişə bilər. Bəli, vəziyyət dəyişə bilər, amma Elxan özünü qoruyur, bir dən fikir ver, necə qorudu və fən alınmadı. Döyüş təzdən keçir full qarda, bu da Elxan xeyrinədir. Amma mən sən deyim, full qarddan çox təhlükəli fənlər də var, hansını işlətmək olar. Əgər peşəkar yüksək səviyyəli grappler olsa, bu vəziyyətdən çox pis fənlər də işlətmək olar. Məsəl üçün, Frank Mir, Nogueira, Charles Oliveira UFC çempionu. Biz görmüşük ki, bunlar həm full qarddan çoxlu-çoxlu qələbələr əldə edirlər. Adətən, əlbəttə ki, full qardda olmaq o pistidir. Rəqib sənin üstündədir, zərbələri buraxmaq olar. Hətta fənlərə də çıxmaq olar, məsəl üçün, leg lock-a. Amma yaxşı grappling varsa, indi Vahid Ələkbərov çalışır əlini götürmək və kimura eləmək. Alınar mı, yoxsa yox? Alınacağını çox maraqlıdır. Amma döyüş biraz pasivləşdi. Yox, pasivləşmədi. Burada artıq şahmat getdi, grappling. Özdə, bilirsən, güləş yox, grappling. Grappling. Fikir ver, bunlar bir-birinə fən eləmək istəyirlər, bir-birini qoruyurlar fənlərdən. Vahid Ələkbərov hər şeydən istifadə eləməyə çalışır və bəli, submission eləməyə çalışır. Vahid isə özünü qoruyur. Aha, boynu götürmək istəyir, alınar yoxsa yox Vahiddə. Çox təhlükəli bir vəziyyət ola bilər Elxan üçün, amma Elxan yox, Elxan imkan vermir. Çox peşəkarcasına bilir necə özünü Vahidə qarşı qorumaq lazımdır. İndi isə təhlükəli vəziyyət yarana bilər, Vahid əlini tutmaq istəyir. Amma Elxan onu da qoruyur. Aha, vəziyyət dəyişə bilər və çox pis vəziyyətdir Elxan üçün Vahid Ələkbərov. İndi bu vəziyyətdən istifadə eləyib. Bitə bilərmi? Bəli, döyüşü bitə bilər yoxsa yox. Bitə bilərmi? Çox pis vəziyyət Elxan, amma dözür. Elxan dözür və round qutarır. Round qutarır. Əhsən, əhsən. Sonuna qədər dözdü. Bəli, bəli. Sonuna qədər dözdü. Burada. Çox təhlükəli vəziyyət idi Elxan Həsənov üçün. Vahid də bundan istifadə edə bilmədi və round qutardı. Bir şansı gətirdi deyə bilərik. Bəli, bəli, bəli. Burada biz görürük Vahidin submission eləməyə cəhdləri, amma Elxan hamısından müdafiə olunub. Bu da ikinci round başlayır. İkinci round başlayır. Ramiz İsmayılov da referi. Bəli, döyüşçülər. Həmşək kimi ayaq üstə başlayırlar. Döyüşü. Yenə analiz edirlər. Bəli, və hücuma keçməyə istəyir Elxan. Vahid isə takedown eləməyə çalışdı, amma alınmadı. Özünü peşəkarcasına qoruyur Elxan. Hətta döyüşü öz xeyrinə çevirmək istəyir. Və çox təhlükəli vəziyyət sweep və Elxan full mounta keçir. Çox böyük bir səhv buraxıb Vahid Ələkbərov, sən gördün və Elxan bu səhvdən istifadə elədi. Vahidincə istifadə eləyə bildi, bəli. Mən baxıram, həqiqətən ləzzət alıram bu döyüşdən. Bəli. Çünki grappling çox gözəl bir idman növüdür. Həqiqətən şahmat kimidir. Sən hər addımı fikirləşməlisən, kontur bilməlisən. Və bu vəziyyətdən layiqincə istifadə eləməyi bacarmalısın. Bəli, bəli, bu da bəli. Taktika. İndi çox pis vəziyyətdədir Vahid Ələkbərov. Baxaq, bu vəziyyətdən çıxa bilərmi, yoxsa yox. Elxan indi üstünü tutur və bu vəziyyətdən ya başlayacaq ground and pound yerdə vurmaq, ya da hansı bir fənddən istifadə eləmək, submission-dan döyüşü qutarmaq. Vahid Ələkbərov çıxır və yenə döyüş dəyişir, istiqamət. Döyüş çox fərqli istiqamətlərdə yedə bilir. Bəli, sweep eləyib döyüş keçir full qarda. Baxaq, Vahid nə eləyə bilər bu döyüşdə. Artıq üstünlüyü ondadır. Və Elxan Həsənov
özünü qorumağa çalışır və Baydar Əkbərov qorumağa çalışır, amma alınmadı. Çıxmaq istədi Vahid. Ona qarşı isə Elxan cəhdini göstərib və imkan vermədi. Döyüş side control vəziyyətinə keçir. Mən sənə demişəm, bu mövqə çox pisdir altdakı idmançı üçün. Çünki bütün çəki ilə rəqib sənin üstündədir. Və burdan çox pis, çox belə güvvətli korpusu zərbələ indirmək olar dizlə. Qarın boşluğuna zərbə indirsə dizlə. Görürsən necə nəfəsi kəsir, boğur. Sol əllə Elxan. Ooo, dirsənlə zərbə. Çox təhlükəli zərbə olur. Bəli. Vahid onu dözür, Vahid rol eləyir, çalışır. Necə fırlandır, buna diqqət etmək lazım. Bəli. Amma alınmadı. Aha, burada maraqlı bir texnikadan istifadə eləməyə çalışır Vahid. Amma Elxan durur və istəmir part davam eləmək. Vahid isə ayağa qalxmaq istəmir. Onun üçün partdır, önəmlidir. Elxan isə ona göstərir ki, dur, vuruş məndən. Oo, çox güvvətli zərbələr, dəhşətli zərbələr ayağına vurur Elxan. Döyüş təzdən ayaq üstə keçdi, bəli. Çünki Elxan keçən döyüşü də mən fikir verdiyim, Edvin Abbasov çox yaxşı boksçudur, amma Edvinlə ayaq üstə vuruşurdu, ancaq raundların axırında keçirdi takedownlara. Ki, raund özündə saxlamaq. İndi... Ooo, diz zərbəsi, bəli. Bu da alınar, takedown alınır və təzdən Elxan Həsənov üstün vəziyyətini qoruyur. Bəli, qoruyur. Vahid Ələkbərov təzdən full qarda düşür. İndi burada aktivlik göstərmək lazımdır. Round, ikinci raunda vaxtı az qalıb. Vahid Ələkbərov hərəkət eləməlidir. Normalda hər iki döyüşsən, biri fənd eləyəndə düşünürsən ki, rəqib altda qalacaq. Amma bu iki döyüşü yerə düşdüyəndə sən artıq bilə bilmirsən ki, hansı döyüşü aldın. Bəli. Sən fikir ver, bunlar necə peşəkarcasında bir-birini çevirirlər. Bəli. Yerə düşənə kimi artıq məsələ aydın. Bəli. Elxan yenə ayaq üstə qalxır və güvvətli ayağına low kickləri endirir Vahidə qarşı. Vahid isə qalxmaq istəmir. Barter onun üçün daha önəmlidir. Hətta bir saniyədən istifadə edib Elxan və ona zərbə endirir. Yenə zərbə Elxan tərəfdən. Qravdan pound yüksək vəziyyətdədir. Aha, dura biləcəkmi? Durmağa imkan vermir Elxan. Çünki duran momenti zərbələr endirməyə çalışır. Və döyüş təzdən ayaq üstə keçir. Baxarıq, indi Elxan hücum eləcək, yoxsa yox. Çünki, yox, Vahid Ələkbərov hücum eləmək çalışır, amma ki, kontra zərbələr Elxan dəqiqliyilə endirir, fikir ver. Döyüşün tempi biraz azalır. Vahid Ələkbərov qəşəng gəlsin, sən fikir ver, zərbədən qaçdı. Amma Vahid... Müdafiəci çox yaxşıdır. Bəli, Vahid aktiv olmalıdır. Çünki bu döyüş hələ ki... Elxanın hesabınadır. Vahid Ələkbərov dizlə zərbə indirir. Bəli. 10 saniyədən az qalıb və biz yəqin ki, 3-cü raundu bu qarşı durmada görəcək. Bəli. Döyüş 3-cü raunda keçdi. Burada maraqlı anlar olub. Vahid Ələkbərov altdan, bəli, barterda yaxşı işləməyə çalışıb. Amma Elxan Həsənov bundan geri qalmamışdı. Və üçüncü raunda start verilir. Çox maraqlı qarşı durmanın müşahidə edirik biz. Həqiqətən. Həqiqətən də çox maraqlıdır. Olub. Bəli, burada da alqışları biz eşidirik. Azərkeşlər də çox sevinirək ki, belə döyüşlərin şahidi olublar. Bəli. Və Elxan Həsənov yenə hücuma keçir. Görürsən ki, sağ əlini atır. Vahid, sol əlini, bəli, aktivləşir, sol əlini çatdırdı. Bu üçüncü raunddur, hər şey həll ola bilər. Bəli, bu üçüncü raund həll edici bir raunddur. Vahid də bunu yaxşı. Sən səsi eşitmirsən, low kickın, dəhşətli səs idi. Ekran başında oturanlar səsi eşidirsə, əgər o zərbənin necə ağır olduğunu təsəvvür eləyə bilərsiniz. Bu döyüşdə həqiqətən öz bacarığını
yüksək səviyyədə göstərirlər. Baxmayaraq ki, hər döyüşünün ancaq 2 dənə peşəkar döyüşü vardı. Hələ qeyd etmək istəyirəm ki, hər ikisində məğlubiyyət yoxdur. 2-0 və 2-0 gedirlər. Təəssüf ki, döyüşçülərdən biri bugün məğlubiyyətlə, o birisi isə qələbəyə. Bəli. Bitəcək bu döyüşüm. Amma mən deyərdim ki, bu döyüşdə əslində məğlub olan tərəf yoxdur. Çünki hər iki döyüşçü də çox möhtəşəm döyüşdür. Bəli. Çox möhtəşəm. Bəli. Vaydər Əkbər hücuma keçir və möhtəşəm bir zərbə endirir. Elxana, Elxan da dözür. Dözür. Həqiqətən də dözür. Bu zərbənin qarşısında. Diz nəzərbə. İkinci diz nəzərbə. Vaydər Əkbər hücuma keçməyə başlayır. Elxan isə özünü qoruyur. Həqiqətən Elxana tələsmək lazım deyil. O bilir ki, üstünlük onun tərəfindədir. Vahid isə başa düşməlidir ki, əgər bu döyüşü vaxtından əvvəl qurtarmasa, bu döyüş onun xeyrinə bəlkə getmədi. Zərbədir. Dəhşətli qayıqı gəlir, amma Vahid ona dözür. Sən gördün, Anar. Mükəmməl zərbədir. Bu necə dəhşətli zərbədir. Necə dözdü o zərbəyə? Çox Vahid Ələpərəv dözür, hətta hücuma keçmək istəyir, amma alınmır. Vəziyyəti dəyişə biləcəkmi? Döyüşlər gənə qarşılar. Oho! Takedown. Elxan Həsənov gənə üstün vəziyyətini götürür. Sən bayaq görmürsən, bunlar necə fırlandılar. Həqiqətən də, yəni yerə düşürlər və kimin altda qalacağı və kimin portresi alacağı bilinmir. Son anına dək gözləmək lazımdır. İndi side kontroldadır Elxan Həsənov. O döyüşü idarə edir. Vahid üçün bu çox təhlükəli pozisiyadır. Bu mövqəni mütləq dəyişdirmək lazımdır və işləmək lazımdır. Çıxa bilər. Vəziyyətdən çıxa bilər. Çünki az öncə bu vəziyyətdən çox çıxdığını görmüşük. Yəni, amma yorulurlar. Amma yorulublar, bəli. Çox intensiv döyüşdür. Sən bir dəfə fikir ver. Biz baxırıq səndən. Və ancaq təəccüblənirik. Bəli, həyəcanlı döyüşdür. Bəli. Döyüşçülərin ikisi də baxmayaraq ki, çox cavandılar. Həqiqətən yüksək səviyyəli bir döyüş göstərirlər bizə. Hal-hazırda azarkeşləri görürəm. Azarkeşlər yerində dura bilmirlər. Döyüşü yaxından izləmək üçün, yəni imkanları olsa bəlkə də setkanın içəri girərlər. Bəli, bəli, göbəsinin içinə girmək istəyərdilər. Elxan Həsənov yenə ayaq üstə durur. Onun üçün ayaq üstə vuruşmaq daha maraqlıdır. Aha, durdu. Və Vahid də durdu, amma bayaq Vahid ayaq üstə qəşəng bir kombinasiyanı göstərdi və Elxanı az qalıb naqda ona salmışdı. Çox güclü, möhtəşəm zərbə indirdi. Amma mən sənə deyim, bundan qabaq xaykik, Vahid dözdü. Çox, çox möhtəşəm zərbə indirdi. Vahid hal olsun, belə bir xaykik dözmək var. Buraxır Elxan. Amma zərbə də indirir. Kapası çıxdı, bəli. Kapa çıxır. İkinci döyüşdür ki, artıq kapa çıxır. Bəli. Və hakim, hakim məsəl üçün aktiv döyüşlər aktiv olanda hakim heç çox saxlamır döyüşü kapa düşəndə. Aha. Amma ki, məsəl üçün bu vəziyyətdə ikisi də ayaq üstə olublar və zərbə indirmirdilər, hakim saxlayır. Aha. Amma məsəl üçün sən partnerdə kimisə vurursan, bu da kapa tullansa. Oho! Nə zərbədir. Qüvvətli zərbə indirib Elxan Həsənov. Artıq görünür ki, Vahid Ələkbərov yorulub və Elxan Həsənov çalışır keçən səhifini, bəyəx olan səhifini buraxmamaq və əksinə hücum eləmək və bu raundu da götürmək. Azərkeşlərin səsini eşidirsiniz, necə dəstək olur. Əgər çox maraqlı qarşı durmasını biz müşahidə edirik, döyüşlər. Bütün var gücünü verilə və son saniyələr indi necə döyüş qutaracaq? Biz artıq sona zərbə buraxırıq. Sanki uduzan bəli, və bu möhtəşəm döyüşün bitti. Sonudur. Məncə qalibi kim olduğu məlum məsələdir. Bəli, amma hakimlərin qərarını almaq lazımdır. Bəli. Hakimlərin qərarı ilə döyüşün qalibi Elxan. Bəli, Elxan Həsənov bu döyüşün qalibidir, bəli. Amma döyüşlərin hər ikisi də özünü çox yüksək səviyyədə göstəriblər.